Səhiyyə naziri Ümumdünya Səhiyyə Assambleyasının plenar iclasında çıxış edib. O deyib ki, qlobal səhiyyə infrastrukturunun mövcudluğu labüddür. Azərbaycanın Səhiyyə naziri Cenevrədə keçirilən Ümumdünya Səhiyyə Assambleyasının hər kəs üçün sağlamlıq, bütün səylər sağlamlıq naminə mövzusunda olan 77-ci sessiyasında çıxış edib. Səhiyyə Assambleyasının plenar iclasında Azərbaycan nümayəndə heyətinin rəhbəri Səhiyyə naziri Teymur Musayev qeyd edib ki, bəşəriyyətin üzləşdiyi son qlobal təhlükələr parçalanmış dünyanı bərpa etmək üçün bizləri sıx əməkdaşlıq etməyə sövq edir. Son illərdə baş verən fövqəladə hallar bəşəriyyətin gözlənilməz hallara qarşı həssaslığını üzə çıxarıb. Fövqəladə hallara daha yaxşı hazırlıq davamlı qlobal səhiyyə infrastrukturunun mövcudluğunu tələb edir, deyə nazir bildirib. Onun sözlərinə görə, informasiya texnologiyalarının sürətli inkişafı tibbi xidmətlərə əl çatan etməklə hər kəs üçün sağlamlıq arzusunun reallaşdırılmasına imkan yaradıb. Həmçinin nazir diqqətə çatdırıb ki, son 20 ildə Azərbaycanda milli səhiyyə sisteminin gücləndirilməsi istiqamətində mühüm işlər görülüb. Cənab Teymur Musayev çıxışında 2024-cü ilin Azərbaycanda Yaşıl Dünya naminə həmrəylik ili elan edildiyini xüsusilə vurğulayıb. Həmçinin nazir bildirib ki, biz səhiyyə üzrə qlobal əlaqələndirici təşkilat kimi Ümumdünya Səhiyyə Təşkilatını dünya əhalisinin sağlamlığını və rifahını qorumaq üçün vahid norma və standartları müəyyən etməyə çağırırıq. Bu mövzuda strateji sənədlərin işlənib hazırlanması, eyni zamanda təşkilatın üzv ölkələri tərəfindən yekdilliklə dəstəklənməsinin zamanıdır, deyə Azərbaycanın Səhiyyə naziri fikrini tamamlayıb.